Bugün biz hazırda Cəbrayıl şəhərindəyik və bura Cəbrayıllarla birlikdə Cəbrayıl şəhəri gününü qeyd etmək üçün gəlmişik. Xatırladım ki, 2023-cü il iyul ayının 31-də Prezident İlham Əliyevin imzaladığı sərəncamla hər il oktyabrın 4-ü Azərbaycanda Cəbrayıl şəhəri günü kimi qeyd olunacaq və bu da əbəs yerə deyil. Çünki düz 4 il öncə Azərbaycan əskəri Cəbrayıl şəhərini işğaldan azad edərək xalqımıza çox böyük bir sevinç yaşatdı. Bugün bildiyiniz kimi bütün ölkədə Cəbrayıl günü qeyd olunur. 4 il bundan əvvəl Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan ordusu torpaqlarımızı azad etdi və sonrakı dövrdə Cənab Prezident bu günü Cəbrayıl şəhəri günü elan etdi və həmin dövrdən başlayaraq artıq Cəbrayılda yenidən qurma bərpa işlərinə başlanıldı. Artıq Cəbrayıla həyat qayıtdı. Bizim vətəndaşlarımızın bir hissəsi bura artıq köçübdü, məskunlaşıbdı, yerləşibdi. Eyni zamanda çox şükürlər ki, Cəbrayıl məktəbi artıq fəaliyyətə başlayıb. Bugün Cəbrayıldə insanların yaşaması üçün bütün infrastruktur qurulubdu. Keçmiş məcburi köçkünlərimi buradan təbrik edirəm. Mən 22 il onlarla birgə işləmişəm. Halal olsun onlara, 22 ildə onlar daim ölkənin, dövlətin, prezidenti dəstəklədilər. İctimai siyasi sabitliyi qoruyub saxladılar. Onlara halal olsun deyirəm bu günlərisi və zəhmətlərini də halal eləsinlər. Çox zəhmət çəkdilər, çox əziyyət çəkdilər. 93-cü il oktyabr ayında Cəbrayılı məcburi sürədə tərk eləmişik. 4 il bundan qabaq. Dəmir yumruğu sayəsində, hörmətli prezidentimiz sayəsində işğaldan azad oldu Cəbrayılımız. Bugün ailəmlə köçüb gəlmişəm, sevə-sevə Cəbrayıl gününü qeyd edirəm. Mənim bundan xoşbəxt günüm olamaz. Ailəm, qızım, biz burada yaşayacağıq, ömrümüzün axırına qədər Cəbrayılda mən işləyəcəm, yaşayacağım. Sevə-sevə bura gəlmişəm. Biz buradan çıxanda, məsələn, mən uşaqlarım, məsələn, iki qızım vardı, balacı idilər. Məsələn, 7-8 yaşında, indi həmin övladlarımın 12-13 yaşında nəvələrim var da, onlar. 30 ildir ki, buradan digər gündüşmüşük, şükür Allaha ki, bu günü bizə göstərdi. 1993-cü ildə, 4 yaşım olanda mən bu Cəbrayıldan çıxmışam. İndi də çox sevinirəm ki, mən bura qayıtmışam. Bugün vətənə gəlmişik, elə bilirəm, dünyaya təzə olmuşam, təzə düşmüşəm. Çox sağ olun, çox var olun. Buradan da bütün Azərbaycana salamlar olsun. Cəbrayıl torpağından bütün Azərbaycana salam olsun. Öncəliklə Cəbrayılın həsrəti ilə alışan, yanan, dünyasını dəyişəndən Allah rəhmət eləsin. Şəhidlərimizin rəhmət eləsin. Qazilərimizə can sağlığı versin, ölənlərin ruhu şad olsun. Hər kəs Cəbrayılı istəyirsə, görmək istəyirsə gəlsin, görsün bu cənnəti.